İstənilən halda o Abubakir üçün deyildi. Abubakir üçün Xəzərdən Azərbaycanlılar da imkan verirlər. Yəni açsınlar. Rusiya Xəzər dənizindən Ukrayna ərazilərini raket atəşinə tutur. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı ehtiyatlı olan polkovnik hərbi ekspert Üzeyir Cəfərov deyib. Ekspert onsuz da Rusiyanın ilk gündən Azərbaycanı da bu prosesə qoşmaq istədiyini bildirib. Rusiya bu atəşləri öz sularından etsə də belə bir görüntü yaratmaq istəyir deyə Üzeyir Cəfərov əlavə edib. Rusiya yenə də Xəzərdən Ukrayna ərazisini vurur. Bilirsiniz də, bir qədər bundan əvvəl məlumat yayıldı ki, deməli, Rusiya ordusu Xəzərdə olan gəmilər vasitəsilə raketlərdən atəş açır. Deməli, Ukrayna ərazisinə atəş açır. Maraqlı məlumatdır. Bu məlumat yenidir bəy, yoxsa mən oxumamışdım heç onu? Bugünkü məlumatdır. Yəni, bugünkü məlumatdır ki, dəqiqliyi ilə Xəzər dənizindən... O hansı raketlərdə? İskəndər raketlərindən söhbət gedir. İndi orada müxtəlif raketlərdən istifadə edir və mən sizə deyim ki, bu mənim üçün şəxsən azərbaycanlı olaraq o qədər də belə xoş məlumat deyil ki, Xəzər dənizindən bunlar deməli Ukrayna ərazisini deməli raket atəşinə tuturlar. Bu məlumat 100% dəqiqdir və bunu Ukrayna rəsmiləri deməli qeyd edirlər ki, Rusiya ayrı-ayrı istiqamətlərdən, Kırımdan, o cümlədən Xəzərdən də Ukrayna ərazisini atəşə tutur. Zatən bunlar çalışırdılar ki, Azərbaycanı da bu proseslərə qatsın. Artıq, deməli, Ukrayna hərbiçiləri Rusiya Federasiyasının, deməli, Xəzər dənizindən də onların ərazisini raket atəşinə tutması haqqında məlumatları dəqiqləşdirir. Bunun düzdür, Azərbaycana istisi soyuğu yoxdur. Yəni, bu Azərbaycanın o sularıdır, düzdür. İndi Xəzər dənizi deyəndə hamı Azərbaycanı başa düşür. Siz bilirsiniz ki, Xəzər dənizinin Rusiyaya aid hissəsi də var. Astrakhan o Dərbənd istiqamətində. Əslində nə ola da bizim tarixi torpaqlarımız bir sularıdır? Bilirəm, Ruslan bəy. Hal-hazırda, hal-hazırda. Yenə də demək istəyirəm ki, yəni necə olursa olsun, yəni Kaspiyə deyəndə hamı Azərbaycanı başa düşür. Kaspiyə deyəndə Xəzər deyəndə Xəzərə Qazaxıstanın da, Türkmənistanın da, İranın da, Rusiyanın da, Azərbaycanın da aidiyyatı var da. Yəni, amma istənilən halda o Abubakir üçün deyildi. Abubakir üçün Xəzərdən Azərbaycanlılar da imkan verirlər. Yəni, açsınlar. Baxmayın da, yəni belə biraz xoşa gəlməyən bir məsələdir.